Bu günler məni narahat eləyən məsələ var. Son günler sosial şəbəkələrdə bizim şəhid ailələrimizlə bağlı, qazilərimizlə bağlı müəyyən söyüşlər, təhqirlərin biz şahidi oluruq. Və mən hesab edirəm ki, bu günleri Azərbaycanda şəhid ailələrinə, qazilərinə, dövlətimizin, rəhbərimizin çox yüksək səviyyədə göstərdiyi diqqətin biz şahid oluruq. Və o ailələr bizim xüsusi qayğıya ehtiyacı olan ailələrdir. O ailələr ki, öz övladlarını bu dövlət üçün, bu ölkə üçün şəhid veriblər, o insanların hər biri bizim diqqət mərkəzimizdə olmalıdır. Hər birimiz o ailələrin müraciətlərini biz diqqət göstərməliyik. O ailələrin, mən başa düşürəm ki, şəhid ailələrinin bu günləri heç bir şeyə ehtiyacları yoxdur. Ancaq onların diqqətə ehtiyacları var. Yəni, istər millət vəkilinə, istər rayon icra hakimiyyətinin nümayəndələrinə və başqa bizim aidiyyəti qurumlarımıza etdiyi müraciətlərin nəticəsini, onlar, yəni onlara göstərilən diqqətin biz şahid olmaq istəyirik.